Rəhman və Rəhim olan Allahın adı ilə. Əri barəsində səninlə mübahisə edən və Allaha şikayət edən qadının sözünü Allah eşitdi. Allah sizin danışığınızı eşidir. Həqiqətən Allah eşidəndir, görəndir. Sizdən öz qadınları ilə zihar edən kimsələrin zəvcələri onların anaları deyillər. Onların anaları ancaq özlərini doğan qadınlardır. Onlar əlbəttə pis və yalan söz danışırlar. Şübhəsiz ki, Allah əfv edəndir. Bağışlayandır. Qadınları ilə zihar, nikahını haram edib, sonra sözlərindən dönənlər onlarla yaxınlıq etməzdən əvvəl bir kölə azad etməlidir. Bu sizə verilən öyütdür. Allah nə etdiklərinizdən xəbərdardır. Kim azad etməyə bir kölə tapmasa, qadını ilə yaxınlıq etməzdən əvvəl 2 ay sər-əsər oruç tutmalı. Buna da gücü çatmasa, 60 yoxsulu yedirib doyurmalıdır. Bu sizin Allah və onun peyğəmbərinə iman gətirməniz üçündür. Bunlar Allahın hədləridir. Kafirləri şiddətli bir əzab gözləyir. Allah və onun peyğəmbəri əleyhinə çıxanlar özlərindən əvvəlcülər nə cür rüsvay olmuşlarsa, o cür rüsvay olacaqlar. Biz artıq açıq-aşkar ayələr nazil etdik. Kafirləri alçaldıcı bir əzab gözləyir. Allah onların hamısını dirildəcəyi gün etdikləri aməlləri onlara xəbər verəcəkdir. Allah onları bir-bir sayib yazmış, onlar isə unutmuşlar. Allah hər bir şeyə şahiddir. Məgər görmürsənmi ki, Allah göylərdə və yerdə nə varsa bilir. Aralarında gizli söhbət edən 3 adamın 4-cüsü, 5 adamın 6-cısı odur. Onlar bundan az da, çox da olsalar və harda olsalar, Allah yenə də onların yanındadır. Sonra Qiyamət günü onlara etdikləri aməlləri xəbər verəcəkdir. Allah hər şeyi biləndir. Məgər məxfi danışmaq qadağan edildikdən sonra Yenidə qadağan olunduqları əmələ qayıdıb. Günah, ədavət və peyğəmbərin əleyhinə çıxmaq barədə öz aralarında pıçıldaşanları görmədinmi? Onlar yanına gəldikləri zaman səni Allahın salamladığı kimi salamlamır və ürəklərində "Bəs niyə Allah bizi dediklərimizə görə əzaba düşər etmir?" deyillər. Onlara girib yanacaqları cəhənnəm kifayət edər. Oran necə də pis qaydış yeridir. Ey iman gətirənlər, bir-birinizlə xəlbət danışdığınız zaman günah, düşmənçilik və peyğəmbərin əleyhinə çıxmaq barədə danışmayın. Yaxşı işlər, Allahdan qorxmaq barədə danışın və hüzuruna toplanacağınız Allahdan qorxun. Şübhəsiz ki, məxfi danışma iman gətirənləri məyus edib kədərləndirmək üçün olan şeytan əməlindəndir. Halbuki Allahın izni olmadıqca şeytan onlara heç bir zərər yetirə bilməz. Möminlər yalnız Allaha təvəkkül etsinlər. Ey iman gətirənlər, Sizə məclislərdə yer verin deyildiyi zaman yer verin ki, Allah da sizə geniş yer versin. Eləcə də sizə qalxın deyildikdə qalxın ki, Allah da sizdən iman gətirənlərin və ilim bəxşedilmiş kimsələrin dərəcələrini ucaltsın. Allah etdiyiniz əməllərdən xəbərdardır. Ey iman gətirənlər, peyğəmbərlə məxfi danışacağınız zaman bu danışıqdan əvvəl sədaqə verin. Bu sizin üçün daha xeyirli, daha paçdır. Əgər bir şey tapmasanız Bilin ki, Allah bağışlayandır, rəhmdəndir. Məyər siz məxfi danışmazdan əvvəl sədaqə verməkdən qorxdunuzmu? Ma adam ki, siz bunu etmədiniz və Allah da tövbənizi qəbul buyurdu. Onda namaz qılıb zəkat verin. Allaha və onun peyğəmbərinə itaat edin. Allah nə etdiklərinizdən xəbərdardır. Məyər onların Allahın qəzəbləndiyi bir tayfanı özlərinə dost tutduqlarını görmədinmi? Onlar nə sizdəndilər, nə də onlardan. Onlar bilə-bilə yalandan and içirlər. Allah onlar üçün şiddətli bir əzab hazırlamışdır. Onların etdiyi əməllər necə də pisdir. Onlar andlarını özlərinin siper etdilər və xalqı Allah yolundan döndərdilər. Onları alçaldıcı bir əzab gözləyir. Onların nə malları, nə də övladları heç bir vəsilə Allahdan qurtara bilməz. Onlar cəhənnəmlikdilər və orada əbədi qalacaqlar. Allah onların hamısını dirildəcəyi gün onlar sizə and içdikləri kimi Allaha da and içəcəklər və bir şey qazanacaqlarını zənn edəcəklər. Bilin ki, onlar əsl yalançıdırlar. Şeytan onlara hakim olmuş. Mə Allaha zikr etməyi onlara unudturmuşdur. Onlar şeytanın firqəsidirlər. Bilin ki, şeytanın firqəsi məhz onlar ziyanə uğrayanlardır. Allahın və onun peyğəmbərinin əleyhinə çıxanlar ən zəril kimsələr içərisində olacaqlar. Allah hamd olsun ki, mən və peyğəmbərlərim qalib gələcəyik deyə yazmışdır. Həqiqətən, Allah yenilmaz qüvvət sahibi, qüdrət sahibidir. Allaha və axirət gününə inanan heç bir tayfanın, Allah və onun peyğəmbərlə əleyhinə çıxanlarla, öz ataları, oğulları, qardaşları, yaxın qohumları olsalar belə, dostluq etdiyini görməzsən. Onlar elə kimsələrdir ki, Allah onların qəbirlərinə iman yazmış və öz lərgahından onlara ruh vermişdir. Onları ağacları altından çaylar axan cənnətlərə daxil edəcəkdir. Onlar orada əbədi qalacaqlar. Allah onlardan, onlar da Allah'dan razıdılar. Onlar Allah'ın firqəsidirlər. Bilin ki, Allah'ın firqəsi məhz onlar, nicat tapıb səadətə qovuşanlardır. Rəhman və Rəhim olan Allah'ın adı ilə, göylərdə və yerdə nə varsa, hamısı Allah'ı təqdis edib şəhninə təriflər deyər. O, yenilənməz qüvvət sahibi, hikmət sahibidir. Kitab əhlindən kafir olanları ilk dəfə toplayıb öz yurdundan çıxardan odur. Siz onların çıxacaqlarını guman etmirdiniz. Onlar isə öz qalalarının onları Allahdan qoruyacağını zənn edirdilər. Amma Allah, Allahın əzabı onlara gözləmədikləri yerdən gəlib, ürəklərinə qorxu saldı. Belə ki, onlar evlərini həm öz əlləri, həm də möminlərin əlləri ilə uçurub dağıtdırdılar. Ey bəsirət sahibləri, ibrət alın. Əgər Allah onlara sürgün olunmağa hökm etməsəydi, onları dünyada mütləq başqa bir əzaba düşər edərdi. Axirətdə isə onları cəhənnəm əzabı gözləyir. Bu onların Allah'a və onun peyğəmbərinə asi olmalarına görədir. Kim Allah'a asi olsa, bilsin ki, Allahın cəzası çox şiddətlidir. Hər hansı bir xurma ağacını kəsməyiniz, yaxud onu kökü üstündə salamat qoymağınız Allahın izni ilədir və bu Allahın fasiqləri rüsvay etməsi üçündür. Allahın onların mallarından öz peyğəmbərinə verdiyi qənimət üçün siz onların üstünə nə at, nə də dəvə sürdünüz, lakin Allah Öz peyğəmbərinin istədiyi kimsələr üzərində hakim edər. Allah hər şeyə qadirdir. Allahın öz peyğəmbərinə fəth olunmuş məmləkətlərin əhalisindən verdiyi qənimət Allaha, peyğəmbərə, qohumaqrabiyə, yetimlərə, yoxsullara və müsəfirə məxsusdur. Bu ona görədir ki, həmin mal dövlət içərinizdəki zənginlər arasında əldən-ələ dolaşan bir sərvət olmasın. Peyğəmbər sizə nə verirsə, onu götürün. Nəyi qadağa edirsə, ondan əl çəkin. Allahdan qorxun. Əgəcətən Allahın cəzası çox şiddətlidir. Bu qənimət yurdlarından qovulub çıxardılmış. Allahdan mərhəmət və rıza diləyən, Allaha və onun peyğəmbərinə kömək edən yoxsul muhacirlərə məxsusdur. Onlar doğru olan kimsələrdir. Onlardan əvvəl Mədinədə yurd salmış və iman gətirmiş kimsələr öz yanlarına miqracat edənləri sevər. Onlara verilən qənimətə görə ürəklərində həsəd duymaz. Özləri ehtiyac içində olsalar belə Onları özlərindən üstün tutdular. Nəfsinin xəsisliyindən qorunub saxlanılan kimsələr. Məhz onlar nicaat tapıb saadetə qovuşanlardır. Onlardan sonra gələnlər belə deyirlər: Ey Rəbbimiz, bizi və bizdən əvvəlki iman gətirmiş qardaşlarımızı bağışla. Bizim qəlblərimizdə iman gətirənlərə qarşı kinlən yer vermə. Ey Rəbbimiz, sən həqiqətən şəfqətlisən, mərhəmətlisən. Məhər kitab əhlindən kafir olan qardaşlarına, əgər siz yurdunuzdan çıxarılsanız, Biz də sizinlə birlikdə mütləq çıxacağıq. Sizin əlihinizə heç vaxt heç kəsə qoşulub tabe olmayacağıq. Əgər sizinlə vuruşdalar şübhəsiz ki sizə yardım edəcəyik deyən münafıqları görmədinmi? Allah onların xalis yalançı olduğuna şahiddir. And olsun ki, əgər onlar yurdlarından çıxarılsalar, onlarla birlikdə çıxmazlar. Əgər onlarla vuruşdalar onlara kömək etməzlər. Yox, əgər onlara yardım etmiş olsalar, arxa çevirib qaçar. Sonra da onlara heç bir kömək yolunmaz. Onların ürəklərinə qorxu salan Allahdan çox sizsiniz. Bu isə onların anlamaz bir qəvmdə olduqlarına görədir. Onlar hamlıqla sizə qarşı ancaq möhkəm şəhərlərdə yaxud divar arxasında olarkən döyüşərlər. Onların öz aralarındakı vurüşmaları isə çox güclüdür. Sən onların əl bir olduqlarını güman edirsən, lakin onların qəlbləri dağınıqdır. Bunun səbəbi onların ağlısız bir qəvmdə olmalarıdır. Onlar özlərindən bir az əvvəl əməllərinin cəzasını dadmış kimsələrə bənzəyirlər. Onları şiddətli bir əzab gözləyir. Münafıqların aldatması şeytanın aldatmasına bənzəyir. O insana kafir ol deyər. İnsan kafir olan kimi: "Mənim səninlə heç bir əlaqəm yoxdur. Mən aləmlərin Rəbb-i olan Allahdan qorxuram." deyər. Onların hər ikisinin nəqibəti Cəhənnəm odu içində həmişəlik qalmaqdır. Zalimlərin cəzası budur. Ey iman gətirənlər, Allahdan qorxun. Hər kəs sabah üçün nə etdiyinə nəzər salsın. Allahdan qorxun. Həqiqətən Allah etdiklərinizdən xəbərdardır. Allahı unudduqları üçün Allahın da onları özlərinə unudtdurduğu kimsələrə bənzəməyin. Onlar fasiqlərdir. Cəhənnəm əhli ilə cənnət əhli eyni ola bilməz. Cənnət əhli nicaat tapıb saadetə qovşanlardır. Əgər biz bu Qur'anı bir dağa nazil etsəydik, sən onun Allahın korkusundan parça parça olduğunu görərdim. Biz bu misalları insanlar üçün çəkirik ki, bəlkə düşünələr. O özündən başqa heç bir tanrı olmayan, gizlini də, aşkarı da bilən Allahdır. O rəhimlidir, mərhəmətlidir. O özündən başqa heç bir tanrı olmayan, ixtiyar sahibi, müqəddəs olan, salamatlıq, əminamanlıq bəxş edən, gözqulaq olub qoruyan, yenilmaz qüdrət sahibi, məcbur etməyə qadir olan böyük olan Allah'tır. Allah müşriklerin ona koştukları şeriklerden ucadır. O yaradan, yoktan var eden,